Merhabalar dostlar. Bugün size Qəbələ rayonunun İc qəsəbəsində 1 hektar 8 sotluq olan torpaq sahəsi haqqında məlumat verəcəyik. Torpaq sahəsi yol kənarında yerləşir, ana trasın yana. 87 sotluq mülkiyyət, 21 sotluq bələdiyyədir. 87 sotluq mülkiyyətdə tam ev timi yararlı şəraitdədir. Yəni ki, kənd təsərrüfatı təyinatlı deyil. Həyət yanı sahə gedir, ev timi tam yararlıdır. Həyətində iki maşın daş tökülüb ev deyilmək üçün. İşığı yaxınlıqda, qazı yaxınlıqda, suyu yaxınlıqda. Qonşular var həyət yanın, həyətin böyrlərində. Meyvə ağaçları var, fındıq var. Yəni ki, tam ev deyilməyə yararlı, promo ana trasa çıxışı olan bir bağdır. Yəni almaq istəyən də uduzmaz. Qəşəng dağ mənzərəli yerdir.